Xocalıda kütləvi məzarlıqdan tapılan daha iki nəfərin qalıqları bugün dəfn olunub. Xocalı soyqırımı zamanı itkin düşmüş Vaqif Məhərrəmov və həyat yoldaşı Bəsirə Məhərrəmova Zabrat qəbirstanlığında torpağa tapşırılıb. Xocalıda qalıqları tapılan Vaqif Məhərrəmovun bacısı Sevda Xanlarova deyir ki, 1988-ci ilə qədər Xankəndi şəhərində yaşayırdılar. Ermənilərin törətdiyi cinayətlərə görə Xocalıya köçərək orada da məskunlaşmağa məcbur olublar. Oradan ermənilər ev eşimizi yandırdılar. Yenə çıxmadıq, gəldik Xocalıya ki, Azərbaycanlılar çoxlu təşkil eləsində deməsinə burada Azərbaycanlı yaşamış. Qardaşlarım Vaqif də Murad da çox əzab əziyyətlər çəkdilər. Orduya yazıldılar. 26-sında Vaqifdən heç xəbərimiz də olmadı. Murad bir neçə gündən sonra meşə ilə gəldi çıxdı. Vaqiflə yoldaşından heç xəbərimiz də olmadı ki, necə oldu. Xocalı hadisələri zamanı Vaqif və Bəsirə Məhərrəmovlar övladları ilə bir yerdə Ağdam istiqamətinə keçirlər. Daha sonra Vaqif heç cür aram ola bilmir və digər Xocalı sakinlərinə kömək etmək üçün geri Xocalıya qayıtmaq qərarına gəlir. Bəsirə də həyat yoldaşını tək qoymur, onunla birgə qayıdır. 5 övladını baldızına əmanət edir. Bir neçə gün sonra isə Vaqiflə Bəsirənin itkin düşdüyü xəbər verilir. Gəlinimizə etibarlıydı. 5 uşağının əziz qardaşımı bilmişdi. Gerə tapılanda da ikisi də bir yerdə tapıldı. Öz yaşadıqları yerdə. 32 ildir gözümüz yoldaydı. Qulağımız səsdəydi. Görüb bəlkə sağ olarlar. 27-sində biz bildik. Fevralın 27-sində ki, Xocalıda bərk qırğın olub. Bir ay Ağdamda qaldım və bu Ağdamda qaldığım müddət ərzində biz nə qədər soraq elədiksə, bacımdan heç bir məlumat toplaya bilmədik. Allah şəhidlərimizə rəhmət eləsin. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının işçi qrupunun əməkdaşı Cəmil Ağayevin sözlərinə görə, hazırda işğaldan azad olunan bütün ərazilərdə axtarış qazıntı işləri aparılır. Proses nəticəsində növbəti kütləvi məzarlıqların tapılacağı ehtimal olunur. Aparılan ekspertizanın nəticəsi də bir daha onu göstərir ki, bu şəxslər sağ salamat girov götürülmüş, sonradan isə onlara küt alətlə zərbələr endirməklə qətlə getirilmiş, bəzilərinə yaxın məsafədən atəşlər açılmışdır. Hazırda ən böyük problem ərazilərin minalarla çirklənməsi məsələsidir. Ona görə biz sistemli şəkildə ərazilərin sifarişimiz əsasında ərazilər minalardan təmizləndikdən sonra biz həmin ərazilərdə ancaq qazıntı axtarış işləri apara bilirik. Qeyd edək ki, bugünə də azad edilən ərazilərdə 16 kütləvi məzarlıq tapılıb. 500 insan qalığı aşkar edilərək şəxsiyyətlərinin müəyyənləşdirilməsi üçün aidiyyəti üzrə laboratoriyalara təhvil verilib. Bugünədək 35 şəxsin eyniləşdirilməsi həyata keçirilib. İtkin düşənlərdən 73 şəxsin qalıqlarının ailələrə verilməsi istiqamətində hazırlıq işləri aparılır. Ülkər Əliyeva, Samir Göylərli, Səmayə Quliyeva, ATV Xəbər.